Səbail rayon icra hakimiyyətinin təşəbbüsü, Daxili İşlər Nazirliyinin Daxili Qoşunlar Komandanlığı və Azərbaycan Beynəlxalq Təhsil Kompleksinin birgə layihəsi əsasında Beynəlxalq Təhsil Kompleksinin Quba filialının bazasında yaradılan hərbi vətənpərvərlik təmayüllü Şahinlər Yay istirahət düşərgəsinə yola salma mərasimi keçirilib. Mərasimdə çıxış edən Səbail rayon icra hakimiyyətinin başçısı Asif Əsgərov, Prezident İlham Əliyevin yeniyetmə və gənclərimizin sağlam böyüməsi, gənc nəslin vətənə məhəbbət, Azərbaycan dövlətçiliyinə sədaqət ruhunda tərbiyə olunması istiqamətində gördüyü işlərdən, yeniyetmələrə olan diqqət və qayğıdan danışıb uşaqlara şən və yadda qalan istirahət arzulayıb. Asif Əsgərov bildirib ki, düşərgənin hərbi vətənpərvərlik təmayüllü olması nəzərə alınaraq icra hakimiyyəti tərəfindən bir sıra təşkilat işlər həyata keçirilib. Uşaqlar üçün xüsusi geyim və forma, lazımi idman ləvazimatları alınıb. Daxili qoşunların Qubadakı ən sayılı hərbi hissəsi tərəfindən düşərgənin həyətində hərbi səhra çadırları, səhra yeməkxanası qurulub. O da qeyd olunub ki, növbəti belə tədbir avqustun 18-də Müdafiə Nazirliyi ilə birgə Qusar rayonunda da təşkil olunacaq. Gənc şahinlər Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət etdikdən sonra daxili qoşunların orkestrinin marş sədaları altında Qubaya yola düşüblər. Sevinç İskəndərov, Vüsal Vidadoğlu, Ümmət Məmmədov, Azərtac.